Sərhədlərimizin dibində bir və ya bir neçə terror dəhlizinin yaradılmasının qarşısını aldıq. Unikalor xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Böyük Millət Məclisinin növbəti qanunvericilik ilinin açılışında deyib. Ölkəmizə ən böyük xidmətlərdən biri təhlükəsizlik strategiyamızı dəyişməkdir. Kürt problemi deyilən məsələni hüquq və azadlıqların inkişafına dək bütün istiqamətlərdə biz həll etdik. Diyarbəkirdəki vətəndaşlarımıza söz verdiyimiz şəkildə rədd, inkar siyasətlərini ortadan necə qaldırdıqsa, bu məsələni hələ də istismar etmək istəyənlərin maskalarını da eyni şəkildə çıxaracağıq. Diyarbəkir analarının şanlı müqavimətləri ilə terror qrupunun tir-tir titrədişləri bir mərhələyə başlamışıq.